10 dəqiqə. Bu günə kimi olan prezidentliyə namizədləri sizlərə təqdim edirik. Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayevin prezidentliyə namizədliyi təsdiqlənib. Milli Məclisin deputatı Zahid Oruc və onun ardınca Böyük Quruluş Partiyasının sədri deputat Fazil Mustafa da prezidentliyə namizədliyini irəli sürüb. Qeyd edək ki, Yeni Azərbaycan Partiyası İlham Əliyevin namizədliyini irəli sürüb. Xalq cəbhəsi və müsavat isə keçiriləcək olan növbədən kənar prezident seçkilərini boykot ediblər.